Dostlar, dostlar, salam, salam, necəsiz, nə var, nə yox? Bilirəm, hər kəsə mən axtarır, çoxlu şayələr var, çoxlu sözlər var. Göb, mən ölmüşəm, mən rəhmətə gedmişəm. Şükür Allah, necə deyərlər, mən indi hal-hazırda Kuşadasındayım. Gördüyünüz kimi qəşəng basin, sonra bu tərəfə baxın, qəşəng dəniz, gözəl istirahət edirəm. Biraz da qar almışam, görsünüz də. Yəni, dünya şöhrətli Avropaya düşürü yay ayları istirahət edir. Necə deyirlər, yayılan şairlərə inanmayın. İnstagram səhifəmdə də Avropaya düşürü ofisiyada da hər dəqiqə başı story paylaşıram. Girin, baxın, özünüzdən müqayət olun. Yayılan şairlərə də inanmayın. Sizləri sevirəm, öpürəm. Dünya şöhrətli prodüser Sultan Mustafayev. Sultan bəy, bu videonu mənə atdılar, baxdım, dedim, oy, Sultan bəy, hər şey gözəlmiş, hər şey super və əlaymış. Bəs dedilər, sizin qollarınızı qandallayıblar. Dedilər, siz nə bilim, dəmir barmaqlıqlar arxasındasınız. Biri dedilər, yox, sizin ətinizi kəsiblər. Digəri dedilər, yox, onun ətini kababa çəkiblər, itlər atıblar, falan, falan. Maşallah, dincəlirsiniz. Yəni, bu xəbərləri niyə görə bizə belə gətirib çatdırdılar ki, sizdə vəziyyət pisdir, sizdə vəziyyət kritikdir, görəm, hər şey gözəldir, dincəlirsiniz. Deyəsən, Quşadasıdır. Mənə elə gəlir. Çünki mən bir dəfə orada olmuşam, görüntülərdən gördüm ki, siz oradasınız. Allah özü bilən məsləhətdir. Kimi qoruyur, kimi himayəsinə götürür, kimə can deyir. Təbii ki, sən də Allahın sevimli bəndələrindənsən ki, daima Allah səni qoruyur, qoruyur. Ona görə də biz kimi ki, nəkarəyik ki, Allah hər bir adama can sağlığı versin. Qurban olduğum özü bilən məsləhətdir. Məndən bu qədər. Amma qorxulu xəbərlər daha çox almışdıq sizdən. Demək, hər şey əlaymış. Olsun, dincəlin. O günlər olsun, biz də gələk orada dincələk. Kimlər arzulayır onlardan? Məndən bu qədər. Sara Səfra Bahadır.